Azərbaycanın milli qəhrəmanı general-leytenant Rövşən Əkbərovun barəsində olan cinayət işi üzrə Baş Prokurorluq tərəfindən aparılan istintaq yekunlaşdırılıb. O, 20 il əvvəl cinayət törətməkdə ittiham olunur. Baş Prokurorluqdan verilən məlumata görə istintaqla Rövşən Əkbərovun 2001-ci il mayın 31-dən iyunun 1-nə keçən gecə Kiyev şəhəri Dektaryov küçəsi 7 ünvanda yerləşən Skora kafesində yeyib içdikdən sonra gecə saat 4 radələrində həmin kafenin yaxınlığında aralarında yaranmış cüzi münaqişə səbəbindən huliqanlıq niyyəti ilə Elçin Əliyevin ürək nahiyəsinə kəsici, deşici predmetlə xəsarət yetirərək onu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Beləliklə, Rövşən Əkbərova Cinayət Məcəlləsinin qəsdən adam öldürmə və huliqanlıq maddələri ilə ittiham elan edilərək, barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Qeyd edək ki, 56 yaşlı general-leytenant Rövşən Əkbərov Bakı və Şəmkir korpuslarının komandiri olub. O, bu il fevralda Müdafiə Nazirinin əmri ilə ehtiyata göndərilib. 1-ci Qarabağ müharibəsində iştirak edən Rövşən Əkbərov 1995-ci il mart hadisələri zamanı xüsusi təyinatlı polis dəstəsinin zərərsizləşdirilməsində iştirak edib. 1994-cü il tarixli fərmanı ilə Azərbaycanın milli qəhrəmanı adına layiq görülüb. 2002-ci ildən general-leytenantdır.